İngiliz dilinde yerlik hal en önemli mövzulardan biridir. Bildiyimiz kimi testlerde yerlik hal possessive case və yaxud genitive case adlandırılarak karşımıza çıxır və kimin, whose sualına cevap verir. Yerlik halda olan isim başka ismin təyin olur. Odur ki, yerlik halda olan isimdən sonra adətən isim gəlir. Yerlik halda olan testleri işləmək üçün ilk növbədə mövzunu aşağıdakı kateqoriyalara bölmək lazımdır. Birinci hissədə canlı və təkdə olan isimlərin yerlik halına baxırıq, hansı ki bu apostrof S vasitəsilə düzəlir. Məsələn, the woman's coat, qadının paltosu, the child's toys, uşağın oyuncaqları, the girl's hair, qızın saçı. Burada gördüyümüz kimi, isimlər təkdə olduğu üçün apostrof S-dən istifadə olunub və ondan sonra gələn isim həm təkdə, həm də cəmdə ola bilər. İkinci qaydada isə cəm forması S şəkilçisi ilə düzələn cəm isimlərin yerlik halı sadəcə apostrofla düzəlir. Gördüyümüz kimi burada students, şagirdlər sözünün sonundakı S şəkilçisi cəmlik bildirdiyi üçün sadəcə apostrof qoymaqla növbəti sözü əlavə edirik və yerlik halı düzəldirik. The teacher's room, müəllimlərin otağı. Özündən sonra gələn isim həm təkdə, həm də cəmdə ola bilər. Üçüncü qaydada isə cəm forması kökdən dəyişən isimlərin yerlik halı apostrof S vasitəsilə düzəlir. Bildiyimiz kimi, bəzi isimlər vardı, hansı ki biz onları keçən dərsimizdə vurğulamışdıq. Onlar kökdən dəyişməklə düzəlirdi. Bunlardan bir neçəsi haqqında məlumat verə bilərik təkrar. Məsələn, men, men, woman, woman, child, children, ox, oxen, tools, tis kimi isimlər bu kateqoriyaya aid olan isimlərdir. Mən burada sizə children's toys ismindən misal göstərmişəm, hansı ki children cəmdə olan isimdir və apostrof S vasitəsilə özündən sonra isim gətirməklə yerlik halı düzəltmək mümkündür. Dördüncü qaydamız isə sonu S ilə bitən soyadların yerlik halının həm apostrof S, həm də sadəcə apostrofla düzəlməsi qaydasıdır. Gördüyümüz kimi burada Deacon's father və Deacon's father eyni ifadədir. Sadəcə aralarına bərabərlik qoymaqla onları ayırmışam. Belə ki, Deacon's ifadəsində sonunda S olduğu üçün özündən sonra apostrof qoyub S əlavə etmək mümkündür. Lakin bir S artıq olduğu üçün sadəcə apostrofla da kifayətlənmək mümkündür. Gördüyünüz kimi burada Deacon's soyaddır və soyadı daşıyan insanların sayı evdə, ailədə, nəsildə çox ola biləcəyi üçün S-i cəmləmək üçün istifadə edirik. Beşinci qaydamızda isə mürəkkəb isimlərin yerlik halı sonuncu sözə apostrof S əlavə etməklə düzəlir. Burada brother-in-law, qayın ifadəsindən istifadə etmişəm. Gördüyünüz kimi, burada sonuncu law sözünün sonuna apostrof S əlavə olunarsa, bu, yerlik halın göstəricisidir. Yox, birinci ifadə, yəni brothers ifadəsinə S əlavə olunarsa, bu, cəmiyin göstəricisidir. Bəzən yerlik halla bağlı olan testlərdə brother ifadəsinə apostrof S artırılır və bunu əsla yerlik halla qarışdırmaq olmaz. Bu, çaşdırıcı suallardan biridir. Altıncı qaydamız əsasən isə eyni bir əşya və ya varlıq iki və daha çox adama məxsus olduqda yerlik hal sonluğunu sonuncu ismə artırmaq lazımdır. Burada aydınlaşdırmalı olduğumuz məsələ budur ki, tutalım Tom və Nick ifadəsində. Tom və Nick ifadəsində göstərildiyi kimi onlar ya qardaşdır, ya da dostdur və onların ortaq bir maşını var. Və əgər bu mal və yaxud mülk ortaqdırsa, sonuncu ismə, yəni Nick isminə apostrof S artıraraq özündən sonra isimdən istifadə olunur. Və bu zaman əmin isə özündən sonra gələn isim mütləq şəkildə təkdə olmalıdır. Çünki Tomun və Nickin sadəcə bir maşını var. Əgər onların maşınları ayrı-ayrılıqda olarsa, hansı ki mən B qaydasında göstərmişəm, o zaman o ismi cəmləmək mümkündür. Və əgər Tomun və Nickin ayrı-ayrı maşınları varsa, onların mütləq şəkildə hərəsinin də öz apostrof S olmalıdır. Və bu zaman bu qaydaya əsasən ondan sonra gələn ismi, yəni car ismini də cəmləmək lazımdır. Cansız varlıqların yerlik halı adətən isim, üzərinə of şəkilçisi və sonra isim düsturu ilə yenidən istifadə olunur. Məsələn, the door of the room, yəni
Otağın qapısı. The leg of the table, stolun ayağı. Gördüyünüz kimi burada ayaq ifadəsi cansız ismə, yəni table-a aid olduğu üçün of-dan istifadə olunmuşdur. Bəzi cansız varlıqların yerik halı isə apostrof s vasitəsilə düzəlir və hansı ki bunlar istisnalıq təşkil edirlər. Müəyyən zaman bildirən isimlərlə, məsələn, a moment silence, bir anlıq sükut, two days leave, 2 günlük məzuniyyət və digər aşağıda göstərdiyim ifadələr bu kateqoriyaya aid olan ifadələrdir. Sadəcə ilk ikisini oxumağımdakı səbəb bundan ibarətdir ki, a moment silence dediyimiz halda moment ifadəsinin yəqin ki təkdə olduğunu görürsüz. Çünki qarşısında a artıqlından istifadə olunub və bu isim təkdə olduğu üçün sonuna sadəcə apostrof s əlavə olunur. Lakin aşağıdakı 2 günlük məzuniyyət ifadəsində isə to ifadəsi days ifadəsinin qarşısına əlavə olunmaqla day sözünü, yəni gün sözünü cəmləyir və bu halda biz s və sonra apostrofdan istifadə edirik və ikinci bir apostrof s qaydasına ehtiyac qalmır. B bəndində isə fəsillərin, ayların və günlərinin adını bildirən isimlərlə istifadə oluna bilər yiyəlik hal. Məsələn, Summer's Day, hər hansısa bir yay günü, December's Frost, dekabr şaxtası. Gördüyünüz kimi burada fəsil, summer, yaydı və özündən sonra sadəcə apostrof s qoyulmaqla yiyəlik hal düzəlmişdir. December isə müəyyən bir aydır və ondan sonra sadəcə apostrofdan istifadə olunmuşdur. C bəndində isə ölkə və şəhər adları bildirən isimlərlə, gördüyünüz kimi Azərbaycan Respublikadır və ölkə adıdır. Sadəcə apostrof S-dən istifadə olunub. Gördüyünüz kimi orada sülh siyasəti ismi gəlmişdir. D bəndində isə müəyyən etdiyimiz the sun, günəş, the moon, ay, the earth, yer kürəsi, the world, dünya, river, çay, water, su, ocean, okean, wind, külək, city, şəhər, town, şəhər, ship, gəmi, boat, qayıq və vessel, gəmi göyərtəsi ifadələrində apostrof s qaydasından istifadə etməklə yiyəlik halı düzəltmişik. Gördüyünüz kimi bu ifadələrdə the sun, the moon, the earth və the world ifadələri mütləq şəkildə müəyyəni artıqlı olan the artıqlı ilə işlənib. Çünki bu ifadələrin hər biri müəyyən olan və tək olan isimlərdir. Hər birimizin bir günəşi, hər birimizin bir ayı olduğu üçün qarşısında müəyyənli artıqlı olan z-ni vermək lazımdır. Və gördüyünüz kimi burada həm the city, həm də the town ifadəsi yəqin ki sizin qarşınıza çıxarsa, hər ikisini şəhər mənasında tərcümə etdik. Bunu da qeyd edərək keçmək istəyirəm ki, city ölçücə, həcmcə daha böyük olan şəhərləri bildirmək üçündür. Town isə ölçü və həcmcə daha kiçik şəhərləri bildirmək üçün istifadə olunur. Bundan əlavə, orada qeyd etmədiyim, lakin vurğulamaq istədiyim məqamlardan biri isə budur ki, bəzi sənət və peşə adları məkan ifadə etdikdə apostrof s qəbul edir və bu zaman yiyəlik hala çevrilir. Məsələn, the bakers çörək dükanına deyilir, the butchers ət dükanına, the chemist aptekə deyilir, the grocers isə ərzaq dükanına deyilir. The baker ifadəsində baker sözündən sonra apostrof s qoyulur və bu həmin məkanı ifadə etdiyi üçün yiyəlik halda hesab olunur. Bundan əlavə xalamgil, dayımgil, bibimgil kimi ifadələrdə də at my uncle ifadəsinin sonuna apostrof s artırarsam yenə yiyəlik hala çevrilmiş olacaq. Bəzən adam adları yiyəlik halda kiminsə evi mənasında istifadə olunduğu üçün bu qaydadan istifadə edə bilərik. Və əvvəlcədən adı çəkilən hər hansısa bir əşyanın adını təkrar etməmək üçün də yiyəlik haldan istifadə etmək olar. Məsələn, deyə bilərik, John method is better than Tom's. Yəni, burada qeyd etmək istəyirəm ki, John'un metodu Tom'un metodundan daha yaxşıdır. Lakin, metod sözünü ikinci dəfə təkrar yazmamaq üçün John's metoddan sonra apostrof s-dən sonra metodu yazırıq, lakin Tom'dan sonra sadəcə apostrof s verməklə kifayətlənirik. Və burada vurğulamaq istədiyim bir məqam da ondan ibarətdir ki, bayaq biz qeyd etdik Dickens'lar və onlarda soyadı daşıyan şəxslərin sayı çox olduğu üçün qarşısına z artıqlı verirsiniz və s apostrofdan istifadə edirsiniz. Lakin ola bilər ki,
sözün əvvəlində Mr. və yaxud Mrs. ifadəsindən istifadə olunsun və bu zaman xanım və yaxud cənab Dickens dediyimiz üçün həmin şəxs bir nəfəri ifadə edir və burada S-i ona bitişik yazmırıq. Apostrof qoyub sadəcə S-dən istifadə edəcəyik və bu qayda da olduqca vacibdir. Yəni çaldan danışarkən mütləq şəkildə unutmamalı olduğumuz məqamlardan biri odur ki, apostrof S qaydasını biz ümumiyyətlə 3 yerdə görürük. Bunlardan biri apostrof S həzi ifadəsinin qısalmasıdır. Bunlardan digəri ing ilə gələn izin qısaldılmasıdır və ən önəmlisi bizə lazım olan hissə yəli çalın qısalmasıdır. Lakin vurğulamalı olduğumuz məqamlardan ən vacibi budur ki, əgər apostrof S-dən sonra verb 3, yəni 3-cü forma feil gələrsə, bu 3-cü forma feil nədir deyə soruşacaq olsanız, 3-cü forma feil, məsələn, götürək bir feilimizi, go feilini, onu qaydasız feillər sırasında 3 şəkildə dəyişmək mümkün idi. Go, went, gone və kökdən dəyişirdi. Bizə buradakı gone, 3-cü forma feil lazımdır. Qaydalı feillərdə isə standart olaraq sözün sonuna ed şəkilsi əlavə etməklə düzəlir. Məsələn, play, oynamaq feili keçmiş zamanda played şəklində düzəlir və bu feillər gələrsə həmin qısalmadan sonra biz başa düşürük ki, bu həz ifadəsinin qısalmasıdır. Yox, əgər apostrof S-dən sonra ing-li ifadə gələrsə, bu o zaman damici zamanın göstəricisidir və bu yəli çal hesab olunmur. Məsələn, she apostrof S-dən istifadə edirəm və deyirəm listening to the music, deməli odur. Ona görə də burada yəli çaldan söhbət gedə bilməz. Sonuncu halda isə apostrof S yəli çal qaydasıdır və özündən sonra mütləq şəkildə isim gəlməlidir. Bildiyimiz kimi isimləri müxtəlif kateqoriyalara böldük və onlar haqqında məlumat verdik. Lakin ən önəmli hallardan biri isimlərin cəmlənməsi qaydası ilə tanış olmaqdır. İndi isə biz bu haqqda məlumat alacağıq. Bildiyiniz kimi adətən ingilis dilində isimlərin cəm forması onların sonuna sadəcə s şəkilçisi əlavə etməklə düzəlir. Məsələn, day gün sözünün sonuna s şəkilçisi əlavə etməklə günlər, book sözünün sonuna s şəkilçisi əlavə etməklə kitablar ismini yaratmaq mümkündür. Lakin burada da qeyd etməli olduğumuz xüsusi qaydalar var. Bunlardan birincisinə nəzər salaq. Sonu o, sh, tsh, x, qoşa s və yaxud s hərf və hərf birləşmələri ilə bitən sözlərin cəm forması sözün sonuna es şəkilçisi əlavə etməklə düzəlir. Yəni burada mütləq şəkildə bir sayt əlavə olunur. Məsələn, potatoes, kartof, glasses, eynəklər, boxes, qutular, benches, skamyalar, buses, avtobuslar kimi ifadələr bu şəkildə cəmlənmişdir. Lakin təbii ki, hər bir qanunda olduğu kimi burada da istisnalarımız var. Bəzən sonu o ilə bitən elə isimlərimiz olur ki, onlara sadəcə S şəkilçisi əlavə edirik. Məsələn, buradakı kimi pianos, pianolar, photos, şəkillər, kilos, kiloqramlar, videos, videolar, zoos, zooparklar kimi isimlər bura aiddir. Əgər ismin sonu Y hərfi ilə bitərsə, Y-dan əvvəl samit gəlirsə, həmin ismin cəm formasında Y düşür və ES şəkilçisindən istifadə edirik. Məsələn, baby, körpə soyumuzunu cəmləmək istəsək, Y şəkilçisi orada düşür və babies, körpələr kimi cəmlənir. Yox, əgər Y-dan əvvəl sait gələrsə, həmin ismin cəm forması sadəcə S ilə düzəlir. Məsələn, boy, oğlan isminin cəm formasını boys, oğlanlar kimi istifadə etmək olar. Əgər sözün sonu F və yaxud FI ilə bitən isimlərin cəm formasında F və FI dəyişərək F düşür, V-yə çevrilir, VES şəkilçisindən istifadə olunur. Məsələn, orada qeyd etdiyimiz kimi life, həyat ifadəsidir, leaves, həyatlar, knife, bıçaq ifadəsi, knives, bıçaqlar, wolf, canavar ifadəsi, wolves şəklində cəmlənmişdir. Burada isə istisnalarımız təbii ki, öz qaydasını pozmur. Roof, dam ismini olduğu kimi cəmləyirik, sadəcə sonuna S şəkilçisi əlavə edirik və yaxud proof, sübut ifadəsini S şəkilçisi əlavə etməklə sübutlar şəklində cəmləmək mümkündür. Bəzən isimlərin sonunda qoşa F hərfindən istifadə olunur ki, burada da sadəcə S artırmaqla kifayətlənirik. Məsələn, buff, camış gönüdür. S şəkilçisi əlavə etməklə camış gönüləri və yaxud cliff, sıldırım qayalara deyilir və S şəkilçisi əlavə etməklə cəmlənir. Bu qayda çox istisna qaydalardan biridir. Testlərdə adətən istifadə olunmur, lakin qarşımıza çıxarsa bilək deyə qeyd etdim burada. İngilis dilində 7 isim vardır ki,
Bunların isə ümumiyyətlə cəm forması kökdə saitin dəyişməsi ilə düzəlir. Burada mən kişi ifadəsi men kişilər kimi, foot ayaq ifadəsi feet ayaqlar kimi, tooth diş dişlər teeth, loose bit lice bitlər, goose gaz geese qazlar, mouse siçan mice siçanlar, woman qadınlar kimi dəyişir. Person sözünün cəm forması bilirik bunu. Kökdən dəyişməklə people şəklində istifadə olunur və bəzən people sözü bilirik ki, cəmaat mənasında işlənir və bu zaman çox nadir hallarda olsa belə people ifadəsi xalq mənasında işlənəndə həm təkdə, həm də cəmdə ola bilər. Məsələn, deyirəm, they are nice people, onlar yaxşı insanlardır. Burada biz people sözünü cəmaat, adamlar mənasında istifadə edirik. Amma desək ki, the Azerbaijanis are a Turkic people, yəni təkdə olan türk xalqıdır. Xalq mənsubluğu bildirəndə təkdə verə bilərik. Bundan əlavə child, uşaq və ox, öküzlər sözlərinin kökünə en şəkilçisi əlavə etməklə kökdən dəyişərək düzəlir. Məsələn, child, uşaqla, uşaq, children isə uşaqlar olacaq. Bəzən tərkibində man və woman sözləri olan mürəkkəb isimlərdə bu söz əvvəldə gələrsə, cəmlənmə onun kökdən dəyişməsi ilə düzəlir. Məsələn, man driver, kişi sürücü, men drivers, kişi sürücülər. Hər iki tərəfi cəmləyirik. Yox, əgər bu sözdə sonda gəlirsə, məsələn, man və woman sözü sonda gəlirsə, sadəcə həmin sözü cəmləməklə kifayətlənmək olar. Məsələn, post woman, poçtalyon xanım, şalvarım çox uzundur desəm, my trousers are too long deyəcəm. Yəni, izlə verməyəcəyik. Bəzi isimlər var ki, topluluq bildirən isimlərdir. Onları da qeyd etmişdik bayaq. Bunlar police, cattle, malqara, poultry, ev quşları, gentry, zadəganlar, həmçinin riches, var dövlət və arms, sədəqə kimi isimlər onsuz da eşəkilçisi əlavə etmədən cəmdə olan isimlərdir. Bu qaydanı da unutmuruq. Və 4 dənə isim qaydası vardır ki, sheep, qoyun, bundan əlavə deer, maral, fish, balıq, swine, quyquşları, bu sözlər hər zaman cəmdə olur. Tək forması da, cəm forması da stabildir. Yəni, sheep, qoyun sözünün sonuna eş şəkilçisi əlavə etmirik. Amma o cəmdə də ola bilir, təkdə də ola bilir. Və burada təbii ki, onun cəmdə və yaxud təkdə olduğunu necə ayıracaq? Əgər həmin ifadə təkdədirsə, qarşısında müəyyənlik artiklı və yaxud qeyri-müəyyənlik artiklı olan e və n-dən istifadə olunacaq. Yox, cəmdədirsə, heç bir artikldan istifadə olunmayacaq və özündən sonra are və yaxud have ifadələri verəcəyik. Və bəzi sonu s-nə qutaran isimlərimiz var ki, onlar bizə elə gəlir ki, cəmdədir, lakin təkdədir. Mən bu haqda keçən dəfə sizə məlumat vermişdim. Bunlar news, xəbərlər sözüdür və yaxud billiards, billiard oyun sözüdür. Bunlar da S olsa da təbii ki, cəmdə verilməyəcək. Buna həmçinin müəyyən elm adları da